Deməli, bu mən sözün düzünü deyənəm. Buyurun. Hər kəsə hörmətim var, hər kəsə saygım var, hər kəsə çox sevirəm. Amma sözün düzü hər yerdə düzdür. Mənim anam ilkdir meyxanada və Oqtayla ilk çıxıblar hamıdan qabaq. Hamıdan da qabaq seviliblər günü bugünə qədər. Harada görürlər, hamı onları izləyir, sevir. Və onlara çox deyənlər oldu ki, kişi də qadınla meyxana deyər, mahnı oxuyar meyxanaçılar. Hal-hazırda hamısı sağ olsunlar, hərəsi bir xanımdan oxuyurlar. Yəni, heç kim heç kimi ələ salmalı deyil, heç kim heç kimin söz eləməlidir. Kim deyib meyxanaçılardan? Yoxsa müğənnilər deyib? Kim deyib kişi meyxanaçı? Müğənni yəni deməz. Kim deyib? Kim deyib meyxanaçılardan? Var idi, hətta verilişdə deyilmişdi. Yəni verilişdə deyiblərsə, at çəkə bilərsiniz deyə, artıq deyib. Mənim dəyərli dostum, salamlayıram buradan. Biri Balaylıdır, bizim çox sevdiyimiz. O verilişdə mənim anama demişdi ki, mən yaxşı baxmıram belə şeyə, qadından kişinin meyxanasına, amma sağ olsun, İzləyirəm və çox sevirəm. Sizi Nəfəs xanımdan özü oxudu, yəni deyilənlərdən. O nəzərdə tutub ki, iki meyxanaçı deyişməyini deməyini nəzərdə. Yox, o kişi qadınla oxumağına biz baxırdı. Yəni, demişdi ki, mən heç vaxt oxumaram da qadınla. Kimin verişiydi, yadımdan çıxdı, amma yəni, mənim anam da demişdi ki, biz ilkik də, biz ilk olaraq çıxmışıq. O fikirdə olmağını düşünmürəm. Yəni, insan bu qədər... Amma özündə də çox gözəl alınıb, mən onu da deyim. Mən çox bəyənirəm hal-hazırda. Mən o mahnılarını özüm də dinləyirəm. Yəni, ümumiyyətlə, mənə görə inanmıram bu fikri bu formada Balali səsləndirib ki, qadınla kişinin oxumağına pis baxın. Biraz cahil düşüncədir mənə görə. İnanmaq istəyirəm. Yanaşma deyil, əslində. Düzgün yanaşma, yəni nə dəxli var? Çox adamlar, hətta çoxları da demişdi. Amma hal-hazırda Akif İslamzadə ilə Brilliant Dadaşova İllər öncə duet oxuyub. Təbii, təbii. Yəni, bu nə fikir, ümumiyyətlə, Balaliyə şamil etmirəm. Yox, yox, imumi deyilənlər. Amma bu düşüncədə olan bir cahillik ola bilər ki, yəni, kişi ilə qadın duet oxumaz. Çünki çox meyxanaçılar özlərinə yaraşdırmırlar qadınla oxumağı, qadınla səhnə bölüşmək. Meyxanaçılar? Bəli, meyxanaçılar. Oxuyan yox, oxuyan zətən oxumalıdır da, bunu onsuz da duet ola da bilər, olmaya da bilər. Çünki sonunda müğənniyik, mahnı oxuyuruq. Meyxana başqadır. Meyxanaçı sırf meyxana deyir. Və Oqtay meyxanaçıdır, bilirik. Əslində, bugün bir çox meyxanaçılar var ki, müğənnilərlə oxuyublar. Müğənnilərin sayəsində məşhurlaşırlar. Müğənnilərlə oxuyublar, yox. Meyxanaçılar söz ustadlarıdır. Baxın, Namik Qaraçıxurludan götürək. Nəinki Namik Qaraçıxurlu, Pərviz Bülbülə, Pərviz Bülbülə, Vasif Əzim. Onlar hamısı mamamdan sonra çıxıblar, bax. Deyirik Pərviz, Pərviz Bülbülə, hamısını salamlıram, hamısını mənim üçün əzizdir. O da Türkanlan, mənim anamdan sonra, Oqtaydan sonra gəldilər. Yəni, hamısı gördülər, aha, sevildilər, aha, bu partladı, bitdi, hamı gəldi. Samirə xanım, amma mahnı oxumurdu da. Mahnı oxurdu, mənim anam Toylar Kraliçasıdır. Mənim anam Toylar Kraliçası olanda heç meyxana burada söz yox idi. Samirə xanım, xatırlaya bilmirəm sadəcə, Oqtayla bu duetlərdə Samirə xanım meyxana deyirdi, yoxsa meyxana deyirdi? Meyxana, Aynes o vaxtı televiziyasında. Və sonraki duetlərdə o ancaq meyxana deyirdi də, yox? Meyxana yox, musiqili meyxana. İndi necə oxuyurlar? Anladım. Musiqili meyxana. Amma məclislərə gedir də meyxana məclislərə? Əlbəttə ki, indi də gedir. Bax, o gün mənim zəng gəlib mənə ki, mamanı Moskvaya istəyirlər. Yəni, sırf orada Rusiyada toy axşamı edirlər, sırf meyxana. Elə bütün meyxanaçılarımızı çağıracaqlar, Balalidən tutmuş, Orxana qədər hamısı. Oqtay da gedəcək yoxsa? Oqtay da gedəcək, mənim anamı da dəvət elədilər. Yeni işlərinə vaxt gəlir? Yeni işləri ucə studiyada oxuyurlar, mahnı yığılıb, aranjuman olunub, qalıb oxumaqları. Eşitmişsiniz mahnını? Biraz belə, bir damcı, çox gözəl. Qazaq sizə yoxsa? Milyon faiz. Çünki Oqtay bəyin yazdığı hər mahnı əsərdir. Sözləri var yadınızda? Yox, çox hayf. İndi mama öldürəcək ki, niyə dedin? Sürpriz idi o. Olsun sürprizin il öncəsi. Mən onun sürprizini açdım. Yeni il öncəsi bildir ki... Özü gəlsə də özü deyəcək onsunda. Siz onun yerinə deyəcəkdir, mən əminəm ki, özü açıqlama edərdi. Hə, sizi çox istəyir.